Təhsil Nazirliyinin yeni qərarlarının qısa izahını təqdim edirik. Beləliklə, fevral ayının 8-dən rayonlarda 1-9-cu siniflər üçün üz-üzə dərslər başlayır. Şagirdlər arasında 1 metr yarım məsafə olan məktəblərdə 1-9-cu siniflər həftədə 5 dəfə, şagirdlər arasında 1 metr yarım məsafə olmayan məktəblərdə isə 1-9-cu siniflər həftədə 3 dəfə dərsə gedəcəklər. Fevral ayının 15-dən Bakı, Sumqayıt və Abşeronda məktəbə qədər hazırlıq dərsləri həftədə 2 dəfə, ibtidai siniflərdə həftədə 3 dəfə, 5-9-cu siniflər isə həftədə 2 dəfə dərsə gedəcək. Xüsusi məktəblərdə 1-9-cu siniflər üzrə həftədə 5 dəfə əyani dərslər başlayır. Bundan əlavə həftənin 5 günü bağçalar açılır. Ali məktəblərdə, texnikum və peşə məktəblərində də praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə təhsil əyani formada bərpa olunur. Bura laboratoriya və xüsusi təchiz edilmiş auditoriyalarda müəyyən olunan cədvəllər üzrə tədrisə aiddir. Məsələn, tibb, yaradıcılıq, mühəndislik və s.